Şirvanda olan 90 min əhalini bir nəfərin quyruğuna bağlayırlar. Niyə bunun içində bir həkim yoxdur? Həkimlər o adamı tapıb gətirirlər ki, resept yaza bilmir. Sertifikatı yoxdur. Yəni burada rüşvət olduğunu məsələn, salam verdim almadılar. Rüşvət deyildiyini almaz. Bəli, Şirvanda rüşvətsiz almırlar salamları. Kanalımıza müraciət edən Füzuli rayon sakini hazırda Şirvan şəhərində məskunlaşmış Baxış Əliyev bildirir ki, Şirvan şəhər mərkəzi xəstəxanasının publik hüquqi şəxsin direktoru Kamil Əhmədov xəstəxanaya rəhbər təyin edildiyindən sonra xəstəxanada özbaşınalıq və rüşvətxorluq baş alıb getdiyini və kənar şəhər və rayonlardan işçilər və həkimlər gətirdiyini deyir. Şikayətçi bildirir ki, bu işləri Kamil Əhmədov İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin sədri Zaur Əliyevə güvənərək etdiyini qeyd edir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Buyurun. Mən 30 ildir Füzuli Şirvan şəhərində məskunlaşmışam. Füzuli rayonuna məcburi köçkünəm. Qüvvələri gətirib peyda edirlər. Şirvanda olan 90 min əhalini bir nəfərin quyruğuna bağlayırlar. Bu da Kamil Əhmədovdur. Mən bunları qəbul eləmirəm. İstəmirəm ki, bizim şəhərimizdə müəyyən problemlər yaransın. Kənardan işçilər gətirsinlər. Niyə başqa adamlardan gedib həkim gətirəcəm? 90 bizim şəhərimizdə vətəndaşlar var. Niyə bunun içində bir təbib yoxdur? Niyə bunun içində bir həkim yoxdur? Həkimlər o adamı tapıb gətirirlər ki, resept yaza bilmir. Sertifikatı yoxdur. Sonra gəlib burada rüşvətxorluqla məşğuldur. Bu olan şey deyil. 5 manat, 10 manat pul. Səni bura manata göndərmir. Səni bura göndərir Zavar Əliyevin ittihamı ilə getmə. Səni bura göndərir şəhər ictimaiyyətinə xidmət elə. Bunları internetə verim. Bu Zavar Əliyev başa düşsün ki, heç bir rayon, heç bir şəhər yəsiz deyil. Bizim prezident kimi arxamız var. Xəzanada öz başlarının burada ki, ələ baxımlı çoxdur. Rüşvətxorluq çoxdur. Azizəsi imkansızlardan 2000-3000 pul alırlar. Rüşvət ölmü bu? Mən salam verdim almadılar. Rüşvət deyildiyini almaz. Bəli, Şirvanda rüşvətsiz almırlar salamları. Hamısı da bu Kamil Əhmədovun hərəkətlərinin nəticəsi. Şirvanda təcili yardım, 90 min əhalisi olan Şirvanda təcili yardım yox dərəcəsindədir. 3 dənə Şirvanda təcili yardım var. Bu təcili yardımdır. Hal-hazırda Kamil Əhmədovun rəhbərliyi altında Şirvan şəhərində dərman tapılmır. Şəkər çöpləri tapılmır. Hara baxır bəs bu adam? Kamil Əhmədov bura gələndən dərman preparatlarının firmalardan alırlar. Niyə? Niyə bizim dərmanlarımız yoxdur? Hara baxır dərman preparatları zavodu? Niyə yoxdur bunlar? Ağıl yaşımla mən istəmirəm bunları deyim. Şəhid ailələri gəlir, gedir xəstəxanaya. Onlara baxmır, süründürür. Nədir, nədir, buna pul versinlər. Hardan almalıdır bu? Şəhid anası hardan almalıdır pulu? Necə olmalıdır? Xəstəxanaya gedir, qapını hördürür. Kimsənsən? Sən kim ixtiyar verir? Səhiyyə mədəniyyətinin qapısını bağlayırsan. Kimsənsən? Hansı ixtiyarın var? Bunun hamısını rəhbərliyi, Zavur Əliyevin rəhbərliyi altında eləyirsən bunu sən. Ahıl yaşımda doğum evinin indiki vəziyyətinə baxıram, erməni soyqırığı kimi gələn uşaqlardan 500 manat alırlar. Hardan almalıdır bu həkim bunu? Niyə almalıdır bunu? Bəs bu uşağın atası, anası hardan almalıdır bir belə pulu bunlara verməlidir? Mən xahiş eləm bir aqsaqal kimi belə işlərə son qoysun, araşdırılsın bunlar.